Sovyet illerinde aktrisalar, aktörler senete ömürlerini verebilirdiler. Çünkü sonda senet namına attıkları adımlar yerde kalmırdı. Onların en azından yerde mühteşem izler kalırdı. Onlar təminatda yaşayırdılar. İndi isə xüsusən də aktrisalar razı olduqları hər obraza görə bir neçə nəfərə hesabat vermək zorunda qalır. Hətta oynadıkları bəzi obrazlar onlara bir ömür əzab naminə başa gəlir. Biri var, yeni filmlerimizin en cesaretli aktrisalarından olan emektar artist Vefa Zeynalova. Vefa Əli Seyran kızı Zeynalova 4 oktyabr 1975-ci ildə Bakı şəhərində anadan olub. Heç vaxt aktrisalığa həvəsi olmayıb. Uşaqlıq illərindən idmanla məşğul olub, hətta idman universitetində təhsil alıb. Ancaq sonradan təhsilini yarımçıq qoyaraq xarici dillər universitetində təhsil almağa başlayıb. İspan dilinə xüsusi marağı olsa da 20 balı çatmadığına görə jurnalistika fakültəsinə düşüb. Ancaq bu sahəyə də həvəsi olmadığından rəfiqəsi ona sənədlərini Mədəniyyət və İncəsənət Universitetinə verməyi məsləhət görür. İmtihanın sonuncu günü sənədlərini qabiliyyət imtihanına verən Vəfa hazır olmasa da qabiliyyət imtihanından keçərək Şəfiqə Məmmədovanın kursuna, musiqi dram aktyorluğuna daxil olur. Aktrisa özü bu haqda müsahibələrinin birində deyir. Bir dəfə dəhlizdə Həsən Turabovla toqquşmuşdum. Sonra məni görəndə kimin tələbəsi olduğumu soruşanda Şəfiqə xanımın tələbəsiyim dedi. Mənə yaxşı deməyi sorular çox qorxutdu məni. Bu hadisədən sonra Şəfiqə xanım sinifə girib mənə dedi ki, güya mən onun sinifində oxumaq istəməmişəm və bu barədə Həsən Turabova demişəm. Mən də belə olmadığını bildirdim. Buna baxmayaraq, Şəfiqə xanım mənim Həsən Turabovun sinifinə keçirdi. Bunu Şəfiqə xanımdan Həsən müəllim istəmişdi. Ardınca Həsən müəllim məni teatrda işləməyə dəvət elədi. Həmin dövrlərdə Pantomima teatrında çalışırdım. Bir müddətdən sonra Akademik Milli Dram Teatrında ştata götürüldüm. Bugünə kimi həmin teatrda fəaliyyət göstərirəm. O bir zamanların ən baxımlı seriallarından olan Bəyaz Həyat filmində baş rolda oynayıb. Həmin filmdə onun qızı rolunun bacısı qızı oynadığından belə bir şayə gəzir ki, güya o elə Vəfanın öz qızıdır. Aktrisa teatrda Hökümdar və Qızı, Fərhad və Şirin, Burla Xatun, Eşq və İntiqam, Hələ Sevirəm deməmişdilər, Cinayət Oyunu, Xurşud Banu Natəvan, Kaş Araba Aşmayaydı, Mesenat, El Oğlu, Uçqun, Qocanı Öldürməli yaddı, tamaşalarda iştirak edib, aparıcı rollar ifa edib. Bizim Qəribə Taleyimiz, Bomba, İlahi Məxluq, Nəfəs adlı filmlərə çəkilib. O birinci kursda oxuyan zaman Nureddin Mehdi xanının təklifi ilə Rəşad Nuri Güntəkinin Dodaqdan Qəlbə romanının motivləri əsasında çəkilən Taleyin Qisməti filminə çəkilir. Filmin rejissoru Lütfi Məmmədbəyov bir dəfə Vəfanın ağlamalı olduğu səhnənin alınmadığını görüb əsəbləşir və ona deyir. Verilişin bu yerində qeyd eləmək istəyirəm ki, layihə Səhliyalı şirkətinin Min Bərəkət Halal Nemət brendinin maliyyə dəstəyi ilə ərsəyə gətirilib. Siz də ağız dadınıza uyğun və halal ət və ət məhsulları axtarırsınızsa, seçiminiz Min Bərəkət Halal Nemətin məhsulları olsun. Səni burdan elə qovaram, bir də geri qayıda bilməzsən. Ümumiyyətlə, paltarını dəyiş, çıx ged və bir də bura qayıtma. Bu sözlərdən bəlkə tutulan Vəfa uşaq kimi ağlamağa başlayır.
O qapıdan çıxıb yetmək istəyəndə Lütfi müəllim ona deyir ki, indi qayıt və təzədən əynini dəyiş. Mənə lazım idi ki, sən ağlayasan. Məlum olur ki, onun əsəbləşməsi və dediyi ağır sözlər filmin ağlamaq səhnəsinin təbii alınması üçün imiş. Taleyin qisməti filmindən sonra isə yolda, küçədə onu görən tamaşaçılar Lamiyə, Lamiyə deyə qışqırmağa başlayırlar. Aktrisanın yaxşı səs tembri, diksiyası olduğundan ona bir çox kanallardan aparıcılıq təklifi də gəlib. O bir müddət INS telekanalında aparıcı olaraq da özünü sınayıb. Aktrisa Samir adlı şəxslə ailə qurub. Onların bu evlilikdən Səbinə və Lalə adlı qızları doğulub. Səbinə bir müddət modelliklə məşğul olub. Daha sonra isə Dillər Universitetində təhsil alıb. Lalə isə İqtisadiyyat Universitetində oxuyub. Səbinə ötən ilin iyul ayında Kamran adlı şəxslə ailə qurub. Aktrisa haqqında ən çox yayılan şayələrdən biri onun 3 dəfə ailəli olması olub. Lakin o fikirləri təqzib edərək deyir. Qaynatam istəmirdi aktrisa olum, amma həyat yoldaşım dedi ki, aktrisa olacaqsan. Həyat yoldaşımla mən bir il sırf dost olmuşam, qonşu idi. Sonradan yəqin ki, onun hansısa hissləri oldu və mənə evlənmək təklif elədi. Bir ilə qədər fikirləşdim, sonra qərar verdim. Mənim sənətimi ailəm ilk gündən qəbul edib, dəstək olub. Deyirlər ki, ya mən üçüncü, beşinci dəfə ərə gedmişəm, boşanmışam. Bircə dəfə ailə qurmuşam və xoşbəxtəm. Mənə də eşq elan edən o olub. Evimizə zəng ediblər, yoldaşım haqqında zəng edib nələrsə deyənlər də olub. Hətta toyda yoldaşımla birlikdə olan zaman ona zəng edib deyiblər ki, vəfa bilirsən indi kimin yanındadır. O da gülərək dəstəyə asıb. Əsas odur ki, ailədə inam olsun. 2019-cu ilin dekabrında aktrisanın qardaşı Gülhüseyn gənc yaşında xərçəng xəstəliyindən vəfat edir. Aktrisa səhnə tamaşalarının birində yıxıldığını xatırlayaraq deyir, həyatımda o qədər böyük faciələr yaşamışam, nəinki səhnədə. Səhnədə başıma gəlməyən iş qalmayıb. Uşaq tamaşalarının birində oynayırdım. Birdən gözüm qaraldı, səhnənin ortasında özümdən getdim. Elə bilirdilər roldayam, sonradan gördülər ki, belə deyil. Məni ayırtmağa çalışdılar və səhnədən çıxardılar. Vəfa Zeynalova 2011-ci ildə rejissor Yavər Rzayevin ekranlaşdırdığı İlahi Məxluq filmində Nurəddin Mehdixanlı ilə birgə çəkildiyi erotik səhnəyə görə təzyiqlərə məruz qalıb. Vəfa Zeynalova da mətbuata verdiyi açıqlamada həmin kadrlarda qəbahətli bir şeyin olmadığını bildirib. Hətta əsəbləşib, çəkilmişəm, əcəb eləmişəm deyib. Nədir? Nə olub sənə? Sənə demişdim ki, uşaqla işin olmasın. Demişdim? Yox, burada yox. Əslində, Vəfa Zeynalovanın İlahi Məxluq filmində oynadığı bu obraz və indi baxdığınız səhnəyə yataq yaxud erotik səhnə demək olmaz. Çünki bu səhnə erotika xətirinə çəkilməyib. Rejissor Yavər Rzayev burada sonuncu Venera əsərinə göndərmə edib və səhnə də əsl incə sənət göstəricisidir. Səhnənin vizual görüntüsünə gələndə aktrisa burada açıq səhnədə yer almayıb. Səhnədə verilmək istəyən mesaj rejissor işi ilə həll olunub. Bizim borcumuz isə bu səhnəni alqışlamaq və aktrisaya daha cəsarətli addımlar arzulamaqdır. Çünki Azərbaycan incəsənət səhnəsi bu cür addımlara acdır. Vəfa Zeynalovaya isə demək istəyirik ki, ona bu səhnəyə görə təzyiq göstərənlər varsa, onu sənət naminə atdığı bu addıma görə alqışlayanlar da az deyil. Əməkdar artistə sənət uğurları arzulayırıq.